<سؤال في الناس> بسم <للعبة> <يصال في البرائن> <والله> <ination> الله الرحمن الرحيم إن هذا القرآن يحدي للتي هي أقوام قرآن الهداية مخصوص أسلوب ناند ونجر الله مطال بقرآن ان مکمل هدایت لیره هم ان مکمل هدایت باشگاه کتاب نسبت چه الله مطال قرآن محیمن قرار ورب دی یعنی احاتلیان باشگاه سماوی کتاب داره دا احاتلیره اولارا تسلط وارده حاکمیت بار هم باشگاه مکتب باشگاه مکتب لر بیر ساحنی ممکنده هدایت دیلر ایراد ساحل‌ردن جزییمALAR انسانان هم اغلي وار هم قلب وار هم بدن وار هم روح وار هم دنيا سوار هم آخرتی وار هم ابادتني يا احتياج وار هم اخلاقه احتياج وار هم اقیده احتياج وار هم اقتصادیات احتياج وار بو ساحل انساني هر طرفلي هدايت لماها مكمل هدايت قرآن ده. Amma başqa məktəblər mümkün də insanın iqtisadiyyatını istiyi bidayət eləsin, insanın axloqiyyətini istiyi bir sözlər desin, amma başqa sahələrindən qəflət eləyibdi. Fas innahazal Qur'an yahdi lil lati aqvam bu bir geniş mübahisədir ki, insan Qur'anun mükəmməl hidayətini kəşf eləyir. Büüncü bəhsimiz budur ki, Qur'anun hidayət üslublarını Qur'an ç hidayət eliyir nə uslubundan hidayət eliyir. Bir uslubi Quranda vardı, məadı nəzərə almaqdır. Quran məadın yadın cinsan məadın yadında olsun, xatırında olsun. Bunu ayətdə həmişə xatırladıb. İman məada bir məsələdir. Zikrül məat ondan yuxarı məsələdir ki, qiyamət yadında olan insan. İnsan mümkündür qiyamətə iman ola, vəli qiyamət yadında olmaya. O içə insana necat verəndir. Quranın hidayət üslublarından biri budur ki, qiyaməti yadında olsa insan necət də var. İnsanın tərbiyəsinə ən mühim amil qiyamət yadıdır. Quruc lehum azabun şədid. Ulara şiddətdir azab var. Bəma nasu yomul hisab sunci hesab gününü unutdular. Onlar hesab gününü unutmağına görə şiddətli əzab vardı. Və başqa ailələrdə bu nüçtüyə xatırladır ki, qiyaməti unutmaq səbəbdən insan günah eləsin, insan anbiya öldürsün və sائر cinayətkar qatlələr ancaq mərsən çün qiyaməti unudubdu və məsuliyyətsizliyi Nən yaşayır insan qiyamət hissi ilə yaşasa, hesab kitab hissi ilə yaşasa, məsuliyyətli lığı hissi ilə yaşasa, Allahın nazir görər. Saba işlərində hesab kitab çün vardı diqqətli olar. Amma vaxtı məsuliyyətsizliqlə yaşadı, bu eləyə bilməz insan çoxlu yerlərdə özünü diqqət kontrol eləsin şəhvatini kontrol eləsin, qəzabını kontrol eləsin və s. Baş birinci nöqtə budur ki, Quranda hidayət usullarından biri qiyaməti yada salmaq. Və əsas Quranın və İslamın bəzi qanunları da, qeyrəz hidayət içə Quranın usulunda var. Qanunlar da, bəzi halal haramlar da, bəzi müstəhəbb əməllər də bu xatirə üçün insan qiyamət yadında olsun vuru zuru al-qubur fa innahu tuzakkirukum al-akhirah siz qiyamati istəsə yadə salasız qəbristanlıqlara gedin qəbrləri ziyarət eləyin çün siz qiyamət yadınız olsun və sayr amillərlən istədir təshih cənazəyə gedin insanların ölülləri öləndə onların gedin e, məclislərinə bunlar hamısı bu xatirədə idi ki, fəqət o tərəfçi ölüb ona rəhmətlətsin. Bir də budur ki, insan özünə öz varlığında qiyamət yadında düşsün. Bu üçün fəqət dünya bu dünya deyib buqəddimədir. Bu Əddunya məzrəatul axirətə. Pas Quranın bir uslubi budur ki, insana qiyaməti yadına salsın. Fəqət iman bahsində yəkrulma adı. Nə fəqət iman qiyamət. İkinci üslub Quranın inzar və təbşirinin hamı olmaqdır. Bilirsizsə bucünsən biləçi əməlləri boşa çıxmır. Və nadirüs əməlləri də göz yumur. قران بروچی فهمن یه عمل مسکاله زرتن خیران یاره چیم بیر مسکال زرر خیرش شورسد جورذخته بیر مسکال زرر شریش تجورذخته بشیرن و نزیرا قرآن و رسول بشیرده و نزیرده هم مجذب وری هم مخالفتی بوی که انسان عمللره صالح عمللره اونو دلمور آرادان جتمیر həm də bu çi fasid amellərə nisbət qorxudur çi sən günah eləsən əzab dolancadı. Pas həm behiste mükafat, insanın əməlinin salihliyinin unudulmamasını, həm cəhənnəmi fasid amellərin pis nəticəsini, insanın günahının əzabla qutulmağını bu enzar və təbşir Quranun üslublarından biridir. Və psixologiyada tərbiyəvi üslublardan da biyib idi çi düz işə yaxşıçıq alqışlayasan. Pis işi alqışlamayasən minimum. Və lakin bəzən də mümkündür pis işin qarşısında reaksiya görürsədsən. Allahutaal reaksiyasına deyirlər inzar, pis işin qarşısında qorxutmaq, əzabunla, cəhənnəminlə, yaxşıçın qarşısında Çox çox adlandırma ona deyirlər təbşir və bəşərat. Quranın ikinci üslubu təbşir və bəşərat insanın amellərinə nisbət kin insan dünyada düz əməl dalınca getsin, ayır əməl dalınca qaçsın.